Futbol üzrə Azərbaycan millisi UEFA Millətlər Liqasında növbəti mövsümü geridə qoyub. Can Edibiyazinin rəhbərliyi altında C qrupunda oyunlara çıxan komandamız keçirdiyi 6 görüşdə 1 qələbə, 2 məğlubiyyət və 3 bərabərlik əldə edib. İtaliyalı baş məşqçi milliyə avqust ayında gətirilsə də, bu müddət ərzində yalnız bir yoldaşlıq görüşü keçirə bildi. Bunu koronavirus pandemiyasının yaratdığı çətin vəziyyətlə izah etmək olar. Debiyazinin bu məcburiyyəti onu rəsmi oyunlarda komandanı yoxlamağa vədar edirdi. Keçirilən 6 rəsmi oyunda İtaliyalı mütəxəssis bir çox futbolçunu fərqli mövqelərdə yoxladı. Əlbəttə, ilk 11-liyi müəyyənləşdirmək üçün oyunçuları sınamaq və tanımaq İtaliyalı üçün çox vacibdir. Bundan başqa, ötən gün Lüksemburqla keçirilən görüş tarixi mənada bir çox statistik nəticələrlə də yadda qalıb. Millimiz ilk dəfə idi ki, ardıcıl olaraq 3 görüşdə nə qol vura bildi, nə də qapısından top buraxdı. Əgər Sloveniya ilə yoldaşlıq görüşünü də nəzərə alsaq, bu rəqəm 4-ə yüksəlib. Bundan başqa millimiz 17 noyabr tarixində sayca 6-cı görüşünü keçirib. Yığma bu görüşlərdə 2 qələbə, 2 məğlubiyyət və 1 bərabərlik əldə etmişdi. Ötən günkü heç-heçə isə sözün əsl mənasında bütün hesablara bərabərlik gətirib. Yeni, gəncləşən və Can Edibiyazinin perspektiv vəd etdiyi komandasına növbəti görüşlərdə uğurlar arzulayırıq. Fərux Həsənli, Baku TV.